وأن المساجد لله فلا تدعوا مع الله أحدا بسم الله الرحمن الرحيم الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعده السلام عليكم ورحمه الله وبركاته. Deməli biz Usulü Sunne risaləsini oxumaqda davam edirik. Müəllifi İmam Əhməd rahimehullah və keçən məclisimizdə Əl-Usunə vilcamanın Deccal barədə tezələ iman gətirmək məsələsinə toxunduq. Yəni əhlüsünnə və cemaanın usulundandır. Yəni inkar edən əhlüsünnə sayılmır mənasıdır. Və həmçinin mənasıdır ki, bu peyğəmbər sallallahu əleyhi və səhabələrin əqidəsidir. Mövqeyi idi. Usul yəni odur. Çünki İmam Əhməd burda rahimehullah burda səhabələrin, peyğəmbər sallallahu əleyhi və səhabələrin bu məsələdə mövqeyini bildirir və kim ki bu usula moxalifdir, o sahibləyin yolunda sayılmır. Və əhlüsünnənin usulu icmadır. Sünn, əhlüsünnə sünnə əhlüsünnə usulu icmadır. Tayib. Sonra Şeyx Rəhiməllah o məsələyə toxunur. Orda İsa əleyhissalamın nazil olması. Bu da mühüm məsələlərdəndir. Əhlüsünnə usulundandır. Şeyx buyurur: "Və İsa bin Məryəm əleyhissalam yənzilu və yiqtulu bi Babilud." Yəni İsa (əleyhissalam) qiyamətə yaxın nazil olacaq və Lut diləng qapının yanında öldürəcək. Yəni kimi? Yəni Dəccalı. Yəni ona görə Şeyx Məllif Rəhiməhullah elə tərtiblə gəlib bu məsələdə. Hə, yəni, tərtiblə gəlib, Dəccaldan sonra İsa'nı qeyd eləyib. Və həmişə bu onu göstərir ki, İsa Dəccaldan sonradır və Mehdi də dəccaldan qabaq. Və İsanan Mehdi inşallah görüşəcəklər. Tayib, Şeyx Rəbiha Hafizullah nə deyir? Hər <laughs> də varidön fil ahadisi sahiha və o fil sahih Muslim. Ənə hü yənzə İsa alayhi s-səlatu və s-salam yədəyə katfəl maləkin. Beynə məhrudətin. Yəni hüllə al-masbuğa biz zəfəran və wurs. واضي كفيه على كتفي ملكين من الملائكه وينزل منارته الشرقيه بالدمشق ثم يتجه الى المسلمين ومنه يتجه الى قتل التجار فيقتله بارك الله فيكم يعني شيخ رحم الله ابي الله شيخ ربي buyurur ki bəli naz olmağı sabitdir muslim əsərində gəlir hadis toplumunda səlim muslim və iki əli ilə iki mələyin çiyininə qoyub o iki mələk onu gətirəcəklər aşağı. Dəməşkin yanında Dəməşkin yanında nazır olacaq. Minarəyə. Sonra gələcək müsəlmanların yarısına, sonra Dəccalı öldürəcək. Sonra şeyx buyurur: "Feyusallitu hada al-masi' an-nabiy ar-rasul" alani mesih ittaca va tasmiya Isa bil mesih min as-sayaha va tasmiya at-tajal li an ayuhu mansuha va Isa nabi rasul va daka kadzib dajjal yani sheyx rahimehullah burada hafizullah sheyx rabi həmçinin burada adlandırır ne üçün mesih deyilib həm Isaya həm dajjala aydındı bu heza al mesih nabi va heza mesih at-dajal mesih Düzdə Məsih cürbəcür mənaları var. İndi burada Şeyx bilin toxunur. Siyaha. Səyahət edən mənasındandır. Ona görə İsa əleyhissalama bir mənada belə deyilib İsa Məsih. Amma Dəccəl Məsihə niyə üçün deyilib? Çünki bir gözü belə bağlıdır, silinmişdir. Elə bir ki, məd çəkilib. Ondandır. Bu səbəblərdəndir niyə üçün Məsih deyilir? Həm İsayə, həm də Dəccələ, çünki اشيدان ديال نيوتن مسيح الدجال مسيله عيسى. اسمها سي. اكسند مسيحي مسيح يعني هالنا يورا. بزيتارنا يورا. صور الشيخ بورور هذا المسيح الدجال وهذا المسيح عيسى بن مريم عليه الصلاه والسلام فيهلكه الله على يديه فبعد قتله ياتي ياجوج وماجوج فينحاز عيسى بمن معه من المؤمنين الى جبل طور. ها. Bu onu göstərir ki, Yaquc Mecuc da İsa'dan sonradır. Yəni biz burada 4 dənə əlaməti, qiyamətin 10 dənə əlamətinin böyük əlamətindən 4-ü məlum oldu təxminən. Çünki Mehdi, sonra Mehdidən sonra Dəccal, sonra Dəccaldan sonra İsa, sonra Dəccalı öldürəndən sonra gələcək Yaquc Mecuc. Və bu da qiyamətin əlamətlərindəndir. Çünki o 10 dənə əlamətçi var, onun tərtibi biraz çətindir demək. Tərtibi, yəni birinci nədir, ikinci nədir, üçüncü. Məsələn, demək olar bu dördün demək olar. Mehdi, Dəccal, İsa, Yacuc-Macuc. Cücex də buyurur, onu öldürəndən sonra, yəni Dəccalı, Yacuc-Macuc gələcək. İsa əleyhissalam da möminlərlə tur dağına çəkələcəklər. Bu onu göstərir ki, cihadda, cihadda. Əgər düşmən güclüdürsə, çəkilmək lazımdır qırağı. Çünki baxmayın, İsa əleyhissalam peyğəmbər idi. Vaşa gördü ki, Yacuzun məcuzuna mənasızdır döyüşmək. Azdılar. Onlar çox olacaq. Çəkilirlər Tur dağına. Suma yarğəbu ilallahi İsa va asabuhu. Yəni yədqun Allah təbarak və təala ələ həvələr feyhülükumullahü təbāraka və təala fətanul-ardı minhum yani isunət basitə çünki onlar çikolatalı ilə başla ilə dualı be hə bunu göstərir ki əgər bacarmırsansə dualə yani bəziləri ilə başa düşür ki burada xavaricilərdir əsasən xavaricilərin cihad qoluna çünki xavaricilərin cihad qolu təkfircilərin cihad qolu onlar onların baxışı nədir cihad məsələsinə Ki, cihad da yəni bu hadisədir. Oturmaq olmaz. Yəni sən tutaq ki, buranı aldın, oturmaq olmaz. Oturmaq çünki günahdır. Necədir Allah Tala deyib cihad elə. Ona görə keçəsən görəy öz tərəfə. Dan nəzərə almaq deyil vəziyyəti. Vəziyyəti nəzərə almaq olmur deyil. Məsələn, əgər müsəlmanlar vəziyyəti nəzərə alsaydılar, qabaqcadan bu günə düşməzdilər. Çox yerdə. Adı məsələn götür Fürsəstanı. O vaxtı çarın dövründə şamil Dağistanı döyüşəndə sonra nəyisə bu düşür əsir. Bunu Moskvanə gətirəndə görürəm bu nə boydö ölkədir. Mən Dağistanda olub dağlarda heç yana çıxmayıb. Bunu əsiri kimi aparırlar Moskvanə. İndi təsəvür et Dağistandan Moskvanə indi o vaxt təyyarə də yox, maşın da yox, avobana. Və bu mənə baxır dilə, bu nə boydö ölçüdür. Hətta Amerika məsələn indi özün təsəvvür edə də, Amerika böyük ölkələrə baxmayaraq böyük silahları varsa Rusiyadan çekinir. Rusiyanın nə səbəbi ilə sədir ehtiyacdan yanaşırlar. Hələ o boyda nələri var? Sən dur Şenstanda balaca bir dənə yer. Dur ki, Rusiyadan müharibələməyi əlbəttə alçılıqdır bu əslində. Səfdsəf addımdır. Nəticəsini də gördüz də nə oldu? Və ya məsələn götür tutaq ki, Afganistan götür başqa yer. E, yəni qabaqcadan nəsel almaq lazım idi. Geriə çəkilmək uduzmaq deyil, qorxmaq deyil. Əksinə, o hərbi üslumun bir yollarındandır. Necə peyğəmbər sallallar Məkkəni tərk elədi. Məkkəni tərk elədi. Və ya məsələn, Mutə döyüşündə Halid ibn Vəlid Bunlar 3000 idi, onlar 200 min rumlular. Khalid gördü ki, Khalid ahıllı idi. Hə, döyüş süllanı bilirdi. Khalid gördü ki, bu mənasızdır da, yəni qırılacağıq amma, hamımız qırılacağıq. Hə, yaxşı öldürəy 100 min. 100 min qalır axı. Hə. Ola məsəl 3000 adam 200 minə qalib gəlsin. Düz yəşə Allah təala endə dedi. Xvaricə işləyəcək. Işte, bəzi Allah, bəzi Allah. Allah məni, mən də e, bu odur məndə. Mən Allahın təvəkkülü və s. Onlar belələr. Düyə xvaricə deyəndə cihad qoluna xüsusən. Hə. Ay, bəs səbəblər lazımdır. Ay, bəzi Allah, Allah təvəkkül. Ha, Allahın təvəkkül mən demirəm. Və Allahın təvəkkülü yoxdur və eləmə. Allahın təvəkkülü lakin səbəblə. Mənim səninlə fərqim budur ki, mən də de deyirəm təvəkkül. Lakin Mən deyirəm səbəblə, sən deyən səbəblə lazım deyil. Hələ qırmızıdır, ged. Ged ora. Ola mən deyirəm ki, a o qırmızıdır, onun arxası boşdur. A. Hə, boşdur onun arxası. Yo, deyirsən, qorxaqsan. Halin varı çəkildi. Əmir elə dikə çəkilsin. Hı, çəkilsin, çəkildi. Peyğəmbər sallallar səni eşidəndə qələbə ilə təbrik elədi qələbənə. Baxmaraq qələbə yoxdur, yəni sadəcə o müsəlmanları ki qorudu, o artıq qələbə idi. Aydındı? Bunlarsa deyir, yo, başa düşmüblər. İslamı başa düşmürlər. Cihad Allah necə deyib cihad? Nə hansı səbəblər olanda, hansı qaydalara əsasən? Allah deyən, Rasul deyən cihadda, sallallarəssələm. Onda qələbədir. Onda qələbədir və onun nəticəsi də yaxşı olar. Amma onlar deyən kimi eləməyəndə o qələbə olmur. Hətta olsa belə faydasız olur. Müvəqqəti olur. Dağılır sonra. Və budur. Budur fərq. Allah və Rəsulullah təvəb olmaqla, ağla təvəb olmaq, hissiyata təvəb olmaq. İsa ilə səhnəni götürüb turdağına çəkəcək müsəlmanları və başlayacaq dualəməyə. Bu onu göstərir ki, müsəlman bacarmasa dualəsin

Şeyx deyir ki, yəni o, yecüc məcucdan olan hadisələrə danışır. Yəni Allahutaala buları məhfilici, sonra quşlarla və s., sonra quşlar gəlib bəzilərini götürüb aparacaq. Yəni heyvanlar yiyəcək. Və sonra lakin yer qalıb axı. Buların iylə leşlərini hələ çoxdurlar, çox olurlar. Hə, və Allahutaala yağış nazil edəcək. Yağış O göz tap təmiz yer. Yer göz tap təmiz. Siz fəqətdən görürsən müsəlmanlar dua ilə qələbə çalırlar. Böyük bir dənə qoşuna. Silahla yox. Və sonra nə deyir Şeyx Rəhiməhullah Şəhrəbi şərhdə: "Summa ya'murullah təbāraka və təala barakətil ardı an tukhrijal hattə takuna ramana takfi fi'am minan nas." فيستظل تحتها عدد من الناس ويبارك الله في الرسل يعني اللبن حتى إن اللقحة من الإبل لتكفي الفئة من الناس وحتى إن اللقحة من البقر تكفي كثير من الناس واللقحة من الماعز تكفي البطن من الناس بركة من الله سورة شيخ رحمه الله بهذا السنة سورة يا عجوز ما ماجوج أدرى الناس Allah təala bərəkət dönəcək Yer üzünə. Bərəkət dönəcək. Hətta məsələn adi inəyi sağmaqla, dəvəni sağmaqla, keçini sağmaqla, yəni o süd nə qədər adama bəs edəcək? Yəni bərəkət olacaq. Aydındır? İndi nə üçün bərəkət, yəni bərəkət bərəkət olmamaq, bərəkət olmaq nə deməydi? Od meyvə çox olacaq. Yəni od meyvə ki, insanlar onun kifayətlənəcəklər, xoş olacaq olaraq. Hoşbax olacaylar. Aydındır, bərəkət o mənada deyil, yəni çox olsun. O heç də o məna vermir. Yəni ola bilər insanda çox olsun o hər şey, lakin xeyirə çatmasın. Rahat olmasın. Bərəkət nədir? Az olanda da xeyirli olur, rahatlıq gəlir insana. Tayib. Suma ba'da zalik yursilullah rihan ila qawmi Isa tibatan feyamutun suma yati ba'da zalik shirarl al-khalq yətaharecuna ketaharucul humur və aleyhim taqumus saah ha burada şeyx rəhimullah qiyamətin bir dənə əlamətini deyir yəni isa aleyhissalam yaşayacaq neçə il yaşayacaq evlənəcək evlənəcək yaşayacaq gözəl vaxt olacaq gözəl bir mərhələ ha sonra Allah subhanahu təala küləy göndərəcək. Bir küləy, hə. O möminlərin ruhunu aparacaq. Səbəb olacaq. Möminlər öləcək. Çünki qiyamət başlayır. Hə. Və qiyamət başlayacağı sonra. Qiyamət başlayacaq. Çünki bir hədisdə gəlib ki, qiyamət pis adamlar olacaq. Şərli adamlar olanda. Ona görə yaxşı adam olmayacaq. Hə, bu onu göstərir ki, İsa dan sonra Ya hujubazdan sonra artıq o küləyin gəlməsidir, Allah bilir. Yaxşı, bəs ondan qabaqçı olan hadisələr, yerdən bir heyvana çıxmağı, və s., onlar ola bilsin, qabaqdır. Allah bilir. Tayib. Sor şeyx buyurur rahimehullah, hafizullah şeyx. Va hadi min alamatis saati al-kubra minha khuruju dajjal wa minha nuzul Isa wa minha khuruju dabba wa minha tulu'u ash-shams min maghribiha wa hadi hə, kulluha hə taqa wa hiya min al-ayat al-kubra yani shexh diyecek rahimehullah habibullah bu kıyametin böyük alametlerindendir sonra misal çəkir daccalın çıxması İsanın nazil olması heyvanın yerdən çıxması Heyvanın yerdən çıxması, günəşin batdığı yerdən çıxması, tərsənə. Günəşin batdığı yerdən çıxması və bunlar hamısı böyük qiyamətin böyük əlamətləridir. Və bununla qutarır Şeyx Rabi Həmidullah, sonra məsələ gəlir Əl-İman qaulun və əmal yəzid və ya qus. İman söz və əməldir, artar və azalır. Şeyx də buyurur ki, Əleyhissəlamu a cemaat həmsərin imanın üsulundandır biri budur ki, vəl iman qavlun və əmal, yəzid və yənqus, kəma ca fi l-xəbər. Əkməlü'l-möminîn i'mânan əhsanuhum xuluqâ. Deyir şəhli sünnə və cemaat əqidəsində budur ki, iman söz və əməldir, artar və azalar. Necə xəbərlərdə gəlir? Yəni hədislərdə. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, əkməlü'l-möminîn i'mânan. Yəni o mömin İmanda kamil idi ki, hə, imanda kamil idi ki, deməli iman valide kamil olan var, kamil olmayanı var. Yəni artanı var, azalanı var. Əhsanul xuluqa. O mömin imanda kamil idi ki, gözəl əxlaq sahib ola. Deməli əxlaq imandandır və imanı kamilliyə aparan səbəblərdəndir. Tayib, bu qalsın gələ məclisimizə. Allah şeyxə rəhmət eləsin. والسلام عليكم ورحمه الله وبركاته